Gördüyünüz kimi, Ermənilər yenə atəşçəsi pozurlar. Azərbaycan ordusu bu gün nəzarəti tam şəkildə həyata keçirir və istənilən düşmən təxribatının qarşısını almağa qadirdir. Trendin məlumatına görə, bunu hazırda Tovuzun Ağdam kəndində olan Milli Məclisin deputatı Arzu Nağiyev bildirib. Onun sözlərinə görə, əsas məqam ondan ibarətdir ki, Ağdam kəndi Tovuzun qəhrəman kəndlərindən biridir. Bütün problemlərlə mübarizədə Ağdam kəndinin sakinləri Azərbaycan ordusu ilə birlikdədir. Ermənilərin xüsusən bu istiqamətdə təxribat törətməkdə bir neçə məqsədləri var. İlkin növbədə onlar bu strateji yerə nəzarəti ələ keçirməklə ərazidən keçən dəmir yolu, avtomobil yoluna nəzarəti gücləndirsinlər. Buna görə də bu istiqamətdə mövqey uğrunda mübarizə aparırlar. Digər bir yandan Ermənistan hakimiyyəti ölkədəki sosial-iqtisadi problemlərindən erməni cəmiyyətində yaranan narazılığı bu istiqamətə yönəltməyə çalışırlar.